Mən uşaq olanda elə bilirdim ki, bütün atalar hər şeyi bacarır. Elə bilirdim, atamın pulu heç vaxt bitmir. Elə bilirdim, anam heç vaxt yorulmur. Elə bilirdim, sevdiyim insanlar heç vaxt ölməyəcək. Elə bilirdim, böyümək çox maraqlıdır. Amma böyüdükcə gördüm ki, atam hər şeyə qadir deyilmiş. Sadəcə bizə görə hər şeyə dözürmüş. Anam da yorulurmuş. Sadəcə sevgisindən yorğunluğunu büruzə vermirmiş. Böyümək isə heç də maraqlı deyilmiş. Çünki böyüdükcə dərdimiz də bizimlə bərabər böyüyürmüş. Uşaqlıq elə bir nağıl imiş ki, sonunu bilmədən heyranlıqla dinləyərmişik. Dizimiz qanadığında dünyanın ən böyük acısını çəkirik sanardıq. Sən demə, əsl acı ürək qırılanda başlayırmış. Külək sadəcə saçlarımızı dağıdır. Yağış ancaq üstümüzü isladır bilərdik. Sən demə, həyatın fırtınaları adamı ən içindən üşüdürmüş. İndi anlayıram ki, ən gözəl və ən güvənli çağımız o vaxt imiş. Nə atamın o yenilməz sandığın çiyinləri əvvəlki kimidir, nə də anamın o hər dərdə məlhəm olan isti əlləri. Böyümək, sən demə, sığındığımız o kiçik dünyanı itirib. Böyük, amma qərib bir dünyaya tək başına addım atmaq imiş.